Neçe yaşınız var? 24. Ne sənə sahibisiniz? Musiqiçiyim. Musiqiçi dedikdə? Vokalist. Oo, vokalist. Maraqlıdır. Bir bakalım nəsə bir şey için oxuyun, bizi görək indi kimi evləndirdik. Yox, evlənməyə gəlməmişəm. Ha, bəs neyə gəlmişsin? Sizinlə duet. Duet oxumaq istəyirsən? Mənə, yoxsa Pərvanə ilə? Ayşe xanımla. Ha? Ayşe xanımla. Ayşe xanımla. Ha, nə gəlsən. Elə hər şey duetdən başlayır da, belə baxanda. Ver mikrofonu. Vallahi mən deməmişəm, onun mənzumədiri birində ki, bu duet oxuyanlar heç demək ki, hamısı çox 99% eşq həyatı yaşayırmış. Duet oxumuyor. Xoş gəlmişsiniz. Hə? Mənzurə xan duet oxuyur məsələn. Onu özündən soruşar. Mən də bilim, oxuyub, hə, yadıma gəlir, mənzurəni salamlayıram. Yaxşı qızdır. Çox yaxşı insandır. Ürəyi təmizdir. Qəlbi təmizdir. Qəlbi çox təmizdir. Mən qəlbi təmiz insanları çox sevirəm. Yox, Şəfqa xanım. İnsan qəlbi gərək təmiz olsun. Mənzurə özü burada dedi ki, mən həyat yoldaşı ola bilmərəm, hə, mən ancaq sevgili ola bilərəm. Hə. Yadınızdan çıxıyorum. Doğrudan elə deyir, bu yadımdan çıxıb. Baxın da, verin. İndi qəlbi təmizliyi bu sözün nə əlaqası var? Mən qəlbdən danışıram. O qəlbi təmizi, mən elə adamları sevmirəm. Yox, doğrudan çox gözəl insandır, çox sadədir, səmimidir, əl açıqdır. Hə, demək sən sırf duet oxumaq istəyirsən. Niyə görə ki, sən Ayşe ilə durub-durub bu qədər müğənnilər var Ayşe ilə. Mən sual verəcəkdim ona. Hə? Mən sual verəcəkdim, məndən çox yaşayacaqsınız. Hə. İki dənə müğənnilə iş birliyim olub. Kimdən? Adlarını deməyim. Onlar çünki bayağı musiqi istəyir. Mən də bayağı musiqiyə tutdura bilməmsən. Demək yox, mən bayağı musiqini sevmirəm. Nə mənada? Yəni demək istəyirəm ki, hesab edirsən ki, sən Ayşe ilə oxusan tutuzduracaqsan. Bəli, çünki mən sizə bir söz deyim. Ayşe bizim verilişimizdə bir dənə mahnı oxudu. Cəmi bir dənə mahnı oxudu. Heç mən ümumiyyətlə Ayşe adında müğənninin varlığından xəbərim olmuyor. Mən tanımamışam Ayşe, heç eşitməmişəm də. Və heç kimin tanımadığı bir müğənnində bir mahnı oxudu bizim verilişimizdə 2 milyon yarım baxış yığıb. 2 milyon yarım. Düzdür. Mən yeri gəlmişkən özüm də sənə paylaşacağım oğlum, sənin oxumağını. Qoy dəstək olsun sənə, get çörək qazan. Get, məsələn, sənə çağırsınlar. Ayşe səhnəni ələ ala bilir, maraqlıdır yəni səhnədə. Ona görə də sən efirdə gördün onu oxumağını. Hə. Yaxşı, bir şey oxu, görək sənin səsin necədir. Mən də vokalistəm. Elgündən zərbizə çatdırım ki, mən də konservatoriya qutarmışam, incəsənətli oxumuşam. Necə? Mən savadsız müğənni deyirəm. Konservatoriya qutarmışam mən də. Konservatoriya qutarmışam, hansı fakültəni? Muskomediya fakültəsi, incəsənətli. Konservatoriya muskomediya yoxdur, o incəsənətli üniversitədir. Musiqi, musiqi. Pratika, incəsənətli oxumuşam, mən yarımçı qalıb, üçüncü kurs. Yaxşı, yaxşı, yaxşı. Adam birinci fakültəm adını yalan danışanda da. Yox, əzbərlədə. İncə sənətdən danışır, bu konservatoriyadan danışmıram. Konservatoriya yox, konservatoriya. Yes, I am English. Hə, o, bax, ingiliscə bil.